2, 3, başla doy. 5, 5'in. 5, 5'in 25. Geç de doy, keç yeri var. 9, 8'in. 9, 8'in 70'i. 6, 5'in. 6, 5'in 30. 9, 9'un. Kabağa gelin de kabağa. 4, 5'in. 22. Gülmüyün. 20. Hala keç. 6 altının. 36. Evet, get. 4 5'in. 4 5'in. Helal. Sakin. 8 8'in. 6 6'ın. 8 9'un. 6 5'in. 6 8'in. 3 8'in. 3 3 8'in. Sakit kalın. 3 8'in. Aysel vakit gelir ha. Eyleş Aysel. 9 5'in. 5. Eyleş, keç ora, ora. Ha. Qalın saatləri say. Qalın. Aha. A, I, O, U. Get. Dodaqlarla nə say? O, U, Ü, O. Bir də say. Bir də say, bir də say. Ö, O, Ü, U. Get. Qapalıları say. Kapalıları, kapalıları. Yeri, yeri, yeri bak. Yeri öyle. Kapalıları say. A, E, E, İ, Ö. Yeri bak. Yeri bak, yeri bak. Sefti, yeri, yeri bak. Kapalıları say. Git. Helal. Heca nəyə deyilir? Heca. Hə. Yaxşı, bir dənə sual verirəm sənə. Ana sözündə neçə dənə heca var? Ana sözündə neçə dənə heca var? Hə. 2 dənə. Ay, sə, keç olun. Ahəng qanun nəyə deyilir? Yo, o hecadır. Ahəng qanunu. Yo, 5-dən danış, qoy işdə. Həsən. Gəl. Azərbaycan sözündə neçə heca var? Aysa, iki sonra. Qəşək. Fəhmə, kitab sözündə ahəng qanunu pozulub, pozulmayıb? Kitab sözündə diqqət pozulub. Nə üçün pozulub? Diqqətli ol da, nə incə yoxdur yaxı? Qalın var, qalın. Sonra, qalın olan hamı pozulub? Pozulub. Deyirəm, kitab sözü dedim pozulub. Deyirəm, niyə pozulub? Səbəbindir. Demədin. İyi de var, iyi de var. Neyine? Keç otur, keç ora. Ora, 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 ora. Ged ora. Birini düz dedin de. Hə. Yani hansı kar samitdi? Cingiti qarşığı yoxdur. Hansı kar samitdi? Cingiti qarşığı yoxdur. Həsənə var, əlin qaldırıb arxadan. Bilmədi? Yeri yeri. Hə. Hansı cingiltili samitlərdir? Kar qarşılığı yoxdur. Hansı cingiltilidir? Hə, cingiltili. Geri ver, geri ver. Düz. Mən bunu yazıram. Düz dedi də. L, M, N, R. Hə. Yaxşı, əlifbamızda neçə hərf var? Mən deməyəm.
Şakir. Neçsən hərf var? Əlifbamızda neçsən hərf var? Get, get, get yeri bak. Get, yeri yeri bak. Neçə sait səs var? Sait. Ay, söke sonra. Hansı kar samitli cingiti qarşığı yoxdur? Kar, kar. O cingitidir, kar qarşığı yoxdur. Mən deyirəm, kardı cingiti qarşığı yoxdur. Demədim. Hı. Sən əyləş, sən gəyir bunu yerinə. Hə. Yaxşı. Hansı rəqəmin tək və ya cüt olmasını hardan bilirik? Necə bilirik? Axırı mən nə olanda tək, nə olanda cütdür? Mənim 1 3 5 7 9 olanda tək olur, 2 4 6. Keç, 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 əla. Sənə nə deyim? 9 üçün. 9 üçün. Hə. Yox, yox. Əyləş. Mən deyim. Mən deyim. 5-6 mı? 5-6. Deyirəm. Fəhmə, omonim nəyə deyilir? Omonim nəyə deyilir? Demədinə nəyə deyilir? Yazı kimi deyilir. Yeri, yeri o yüzden. Keç arxıya. Arxıya da, o da üzüldür. Ne olur arxıya? Hə. Sinonim nəyə deyilir? Sinonim, yaxın mənasıdır. Ay, keç o yana. Antonim nəyə deyilir? Bilmirsən, gedir yeri var. Da nəyə gülürsən? Bilməyəndə ağlayarlar, gülməzlər. Yaxşı, qulaq as. Həsən, bir dənə antonim cütlüyüdür. Antonim cütlüyüdür bir dənə. Gecə gündür, gecə gündür, gecə isim nəyə deyilir? İsim... Mən deyim. Yox. Mən 7 dəqiqədir, yücə. Hə, isim nəyə deyilir? Yeri, yeri, yeri bak, yeri, yeri bak. Mədən isim nəyə deyilir? Əşyan adı mıydı? Ağız sağ, keç ora. İsimin neçə alı var? İsimin 6. Yer ora. Feil nəyə deyilir? Ağız sağ, feil neçə zamanı var? 3. Gel, yer ora. Hansıdır? Feilin hansı? Gələcək. Gel. Hə, qur, tələsmə də. Gel, gələcək. Gel. Mən deyim, Mədinə desə sən əyləşəcəksən. Demədinə. Gələcək, indişi keçmir. Nə, əyləşmə, keç, ikisini dedin. Keç ora. Yaxşı. Bir dənə söz deyə indiki zamanda olsun. Hə. Oynayır. Oynayır, oynayır. Hə, olsun yerə. Yaxşı. İsmin halların say. Adlıq, yerlik, yönlük, yerlik, təhsilət, çıxışlıq. Ay, maladeyiz. Sağ ol, Mədinə. Xüsusi isimlər hansılardır? Necə isimlər deyilir xüsusi isimlər? Xüsusi, böyük əlifbə. Ay, sağ ol. Sonra, o necə olurdu ki onlar? Elə bir nöqtəki birinci hərfə başlayanda böyük. O heç, o bildiyə. Məsələn, hansı isim? Bir dənə xüsusi isimdir, yaxşı. Xüsusi, Azərbaycan. Azərbaycan, yaxşı. Bir dənə deyil. Azərbaycan. Xüsusi isim saydır. Ayso, hə, yaxşı. Adam adları, şəhər adları, hə, yaxşı, əyləş. Bir də mücərrəd isim nə deyilirdi? İlişdin. Belə olarsan, hə. Yox, o mücərrəd isimlər. De də. Ayso, məsələn, bir dənə de. Xəyal, keç ora, keç ora. Yaxşı, say nəyə deyilir? Əşyanın sayını bildirir. Ay, sağ ol. Bir də... Yaxşı, sonor samitləri say. Hə, sonor samitləri. Say. Lımınırı. Gördün? Lımınırı. Yaxşı, belə deyək. Paytaxtımız hansı şəhərdir? Siz uduzmusunuz. Niyə deyəsən ki sən? Hə, Bakı. Yerə əyləş. Prezidentimiz kimdir? İlham Əliyev. Ay, sağ ol. Himnimizin sözləri kimindir? Sakin.
Sakit ne? Sakit. Himnimizin sözleri deyirəm. Ne deyirsin sen? Himnimiz, Azərbaycan himninin sözleri. Həsən. Yerə. Həsən bir su unutursan. Hara gözlə, bəlkə bu da bilməyəcək. Himnimizin sözləri kimin də? Əla. Qalib Əsən. Əsən oldu qalib.